Salam əziz uşaqlar, dərsimiz trigonometrik tənlikləri müxtəlif üsullarla həll edir. Trigonometrik tənliklər sistemidir. Deməli, birinci sualda deyilir ki, tənliyi həll edin. Deməli, uşaqlar, tənliyi həll etməmişdən qabaq bir şey deyim ki, sizə sinusdur, kosinusdur, ikisi də ən kiçik mənfi bir alır. Deməli, bunların ikisinin cəmi ən kiçik mənfi 2 ola bilər. Deməli, buradan belə nəticəyə gəlirəm ki, bu da mənfi 1 olmalıdır, bu da mənfi 1 olmalıdır. Mülahizə irəli sürməklə. Onda sinus 7x bərabərdir mənfi 1 və kosinus 2x bərabərdir mənfi 1 yazıram. Sinus 7x mənfi 1'i alır. Mənfi pi bölü 2 plus 2 pi k'da. Kosinus 2x da mənfi 1'i alır. 2x bərabərdir. Deməli pi topla 2 pi k. Və buradan x-ı tapanda mənfi pi bölünsün 14 topla pi k bölünsün 7. Bunlardan da x-ı tapanda pi bölünsün 2 topla pi k. Bunların hər ikisini ortağa götürürəm. Bu dedicə pi bölünsün 2 topla pi k. İndi keçən növbəti suala. Çünki pi bölü 2 topla pi k ümumidir. Yəni mənfi pi bölü 14 topla pi k bölü 7 burada ödür, amma burada ödəmir. Bu isə hər ikisini də ödəyəcəkdir. Həmişə hər ikisini mənfi edəcəkdir. Mənfi 1 edəcəkdir. Keçək ikinci suala. İkinci sualda deyilir ki, deməli, kosinus x sinus y-in hasili bərabərdir 4'te 3'e, mənfi 4'te 3'e və sinus x, kosinus y'in hasili də bərabərdir 4'te 1'e. Uşaqlar, bunları tərəf-tərəfə toplasam, tərəf-tərəfə toplasam, olacaq kosinus x, sinus y topla sinus x, kosinus y bərabərdir 4-də 3 ilə, mənfi 4-də 3 ilə də 4-də 1-in cəmi mənfi 2-də 1. Və bu da nəyin düsturudur? Əlbəttə ki, sinus y topla x-ın düsturudur. Bərabərdir mənfi 2-də 1. Y topla x bərabərdir. Deməli, bizdən elə y topla x-ı istəyir uşaqlar. Y topla x bərabərdir. Sinus mənfi 2-nin mənfi 2-də 1-i verir. Mənfi 1-in üstə n topla 1 pi bölünsün 6 topla pi k'da. Cevabımız olacaq D bəndi. İkinci sualın cevabı oldu D bəndi. Geçen növbəti suala. Növbəti sual üçüncü sualdır. İkinci sual tiplidir. Dördüncü sual birinci sual tiplidir. Lakin yenə də izah edirəm. Deməli, bunların ikisinin fərqi uşaqlar 3-ə bərabərdir. Yenə mülahizə irəli sürməklə deyirəm ki, deməli, bu iki ifadənin fərqi 3-dürsə, deməli, sinus 1-dir, kosinus da mənfi 1 imiş ki, 1-dən 2-nin mənfi 1-ə hasilini çıxanda 3 edir. Yazıram, yəni bunun həlli bu cürdür, başqa həlli yoxdur. Bu tip həlli, axı dərsimizə baxın, deyir, müxtəlif üsullarla həlli, bu üsulundan həll edirik. Mülahizə irəli sürməklə, 2 kosinus 2 x-ın ikisini yazmıram, çünki kosinus 2x mənfi 1-ə bərabərdir, bərabərdir mənfi 1. Mənfi 1 ona görə bərabər etdim ki, mənfi mənfi ilə müsbət etsin bunun üçün. Daha sonra yazıram 5x bərabərdir. Deməli, sinus 5x nə vaxt 1-ə bərabərdir? Sinus 90 dərəcədə pi bölü 2 plus 2 pi k'da. Və buradan da x-ı tapanda pi bölünsün 10 topla pi k bölünsün 2 pi k bölünsün 5-i aldım. Daha sonra kosinus 2x bərabərdir mənfi 1-dən 2x bərabərdir pi topla 2 pi k və buradan da x-ı tapanda pi bölünsün 2 topla pi k-nı alacağım. İndi bunlardan elə bir kökü götürməliyəm ki, hər ikisi ödənsin, yəni bunların kəsişməsi, hər ikisini ödəyən pi bölü 2 topla pi k olacaqdır. İndi uşaqlar, gəlin bunlara da diqqət edək, görə bunları necə təyin edək. Ümumiyyətlə, pi bölü 10 ilə pi bölü 2-nin əkobu, yazıram əkob, öyrədəkdə bu necə tapılır? Pi bölü 10 və pi bölünsün 2 bərabərdir.
Surətin əçobu, məxrəcin əbobu. Surətdə pirlərdir, məxrəcdə də əbob 10 və 2-dir. Uşaqlar, deməli, əçob pi-pinin əçobu pi-dir, ondan da 2-nin əbobu pi bölü 2-dir. Ona görə deyirəm ki, cavabımız olur pi bölünsün 2. İndi bunun yanında olan pi-kaları təyin edək. Pi-kalarda da yenə yazıram əçob. 2 pi k bölək 5 və pi k. Ümumiyyətlə, kəsirin əçobunu tapanda, kəsirin əçobunu tapanda. Belə tutaq, hamımız görək. Hə, kəsirin əçobunu tapanda həmişə surətdə əçob yazılır, məxrəcdə əbob yazılır. Olur, bərabərdir. Surətdə əçob, 2 pi k və pi k, məxrəcdə də əbob. 5-dən 1. Deməli, uşaqlar, surətin əçobu 2 pi k-dır, məxrəcin də əbobu 1-dir. Və cavabımız deyir 2 pi k. Yəni, pi bölək 2 topla 2 pi k. Cavabımız pi bölək 2 topla 2 pi k olur. 5-ci suala baxaq. Deyilir ki, tənliyi həll edin. Uşaqlar, nəyinsə kvadratı görəndə birinci onun dərəcəsini aşağı salmağa çalışın. Deməli, sinus kvadratı x 1 topla 1 çıxılsın, kosinus 2x bölünsün 2 deməkdir. Çıxaq 2 vurulsun, kosinus kvadratı x isə 1 topla kosinus 2x bölə 2 deməkdir. Topla 2-də 1 bərabərdir 0-a. Deməli, uşaqlar, mən bunu yazıram. 2-də 1 çıxılsın, kosinus 2x bölə 2 çıxılsın 1, çıxılsın kosinus 2, qız, çünki bu ikiləri ixtisar gedər, topla 2-də 1 bərabərdir 0-a. 2-də 1-lərin cəmi 1 edər, islah gedər və mənfi 2-də 1 kosinus 2 qızdan da, kosinus 2 qızı çıxanda edəcək mənfi 2-də 3 kosinus 2 qız bərabərdir 0-a. Kosinus 2x'ın 0'a bərabər olmağından 2x bərabərdir pi bölü 2 topla pi k'ya. X'ı da tapanda alınır pi bölünsün 4 topla pi k bölünsün 2. 6-cı sual da 5-ci sual kimidir. Hətta 7-ci, 8-ci, 9-cu suallar da oxşardılar. Hətta 7-nə 8 oxşardılar, amma 7-ni izah edim, 8-i siz yazarsınız. Deməli, kosinus 2, kosinus kvadratın yerinə yazıram. 1 topla kosinus 2 x bölə 2 çıxılsın. Kosinus 2 x bərabərdir 2-yə. 6 ilə 2 ixtisar gedər. Olar 3 topla 3 kosinus 2 x çıxaq. Kosinus 2 x bərabərdir 5-ə. 3 kosinus 2x'dan kosinus 2x çıxanda edəcək 2 kosinus 2x bərabərdir 5-dən də 3-ü çıxanda 2. Kosinus 2x bərabərdir 1-ə. 2x bərabərdir. Uşaqlar, kosinus 2x nə vaxt 1-ə bərabər olur? Əlbəttə ki, 2 pi k-da. Və buradan da x-ı tapanda 2 pi k-nı 2-yə böləcəksiniz, edəcək pi k. Deməli, uşaqlar, keçən 9-cu suala, 9-cu sualda sinus kvadratı x-in yerinə yazacaqsınız. 1 çıxılsın kosinus kvadratı x, yəni 2 vurulsun, 1 çıxılsın kosinus kvadratı x bərabərdir 3 kosinus x-a. 2 çıxılsın 2 kosinus kvadratı x bərabərdir 3 kosinus x-a. Və kvadrat tənliyi kimi həll edək bunu, uşaqlar. Deməli, yazacaqsınız. 2 kosinus kvadratı x topla 3 kosinus x çıxaq 2 bərabərdir 0-a. Kosinus kvadratı, kosinus x-in yerinə bir t desəm, 2 t-nin kvadratı topla 3 t çıxaq 2 bərabərdir 0-a. Diskriminant bərabərdir. 3-ün kvadratı 9 çıxılsın, mənfi 2 vurulsun, 2 vurulsun 4-ə, yəni 16-dır. O da eləcək 25. Birinci kökümüz bərabərdir. Mənfi 3 topla 5 bölünsün 4-ə, yəni 2-də 1-ə. İkinci kökümüz bərabərdir. Mənfi 3 çıxaq 5 bölək 4, yəni mənfi 2-yə.
Aydın məsələdir ki, mənfi 2 hər deyil. Çünki kosinus x t ilə əvəz eləmişdik. Burada t1, t2 yazaq. Onda kosinus x bərabərdir 2-də 1 olacaqdır. Və buradan da x bərabərdir. Müsbət mənfi pi bölünsün 3 topla 2 pi k'ya. Deməli, 9-cu sualın cavabı olacaq. Müsbət mənfi pi bölünsün 3 topla 2 pi k. C bəndi. 10-cu suala baxaq. 10-cu sualda uşaqlar dərəcəni aşağı salmaqlandır. Deməli ki, sinus kvadratı 2x bərabərdir 1. Sinus kvadratı 2x'ın yerinə yazacağım. 1 çıxılsın. Kosinus 4x bölünsün 2 bərabərdir 1'ə. İkilər ixtisar gedəcək. 1 çıxılsın. Kosinus 4x bərabərdir 1'dən. Birlər islah gedəcək. Kosinus 4x bərabərdir 0'a. 4x bərabərdir pi bölünsün 2 topla pi k'ya. Və buradan da x bərabərdir pi bölünsün 4 topla pi k bölünsün. Hətta pi bölünsün 8 topla pi k bölünsün 4 alınacaqdır. Neçənci sual idi? 10-cu sualda cavabımız edəcək B bəndi. 11-ci sualda 10-cu sualdandır. Keçəyin 12-ci sualda. Deməli uşaqlar, 12-ci suala baxaq. 12-ci sualda deyilir ki, üç bölünsün sinus kvadratı x bərabərdir 3 topla tangens kvadratı. Kotangens kvadratı x tənliyini həll edin. Deməli uşaqlar, hər tərəfi sinus kvadratı x-a vuraram və sinus kvadratı x məxrəcdə olduğuna görə 0-dan fərqli edib həll edərəm. Olacaq 3 bərabərdir. 3 sinus kvadratı x topla kosinus kvadratı x-a. Və buradan da mən yaza bilərəm kosinus kvadratı x-in yerinə 1 çıxılsın sinus kvadratı x. Onda olacaq 3 bərabərdir. 3 sinus kvadratı x topla 1 çıxılsın sinus kvadratı x'a. 4 sinus kvadratı x bərabərdir 3'dən uşaqlar baxın, daha doğrusu 3 sinus kvadratı x'a sinus kvadratı x çıxanda 2 sinus kvadratı x elir və 3'dən də 1'i çıxaram. Baxın, bu 3'dən də 1'i çıxaram edici 2. Alınır sinus kvadratı x bərabərdir 1'ə. Və buradan da dərəcəni aşağı salma düsturuna görə 1 topla kosinus 2x, 1 çıxaq kosinus 2x bərabərdir 2-yə. Məxrəcində 2 bərabərdir 1 olduğuna görə 1 çıxaq kosinus 2x bərabərdir 2-yə və kosinus 2x bərabərdir mənfi 1 alınır. Və buradan da 2x bərabərdir pi bölünsün. Pi topla 2 pi k, x-ı da tapanda pi bölünsün 2 topla pi k-nı alaram. Bir də uşaqlar, mən bayaq dediyim kimi sinus x-ı fərqlidir 0 yazıram. Sinus kvadratı x fərqli məxrəcdə olduğuna görə sinus x 0-dan fərqlidir və x da fərqlidir pi k-dan. Deməli, 12-ci sualın cavabı olacaq bizdə pi bölünsün 2 topla pi k və yaxud da pi bölünsün 2 topla pi n 12-ci sualda D bəndi. 13-cü sualda 12-ci sual tiplidir. Keçən 14-cü suala. 14-cü sualda deyilir ki, kosinus kvadratı x bərabərdir 1 olarsa tənliyi həll edin. Uşaqlar, kosinus kvadratını yerinə yazıram. 1 topla kosinus 2x bölək 2 bərabərdir 1. Və buradan da kosinus 2x bərabərdir 1-i 2-yə vurub, 1-i çıxanda 1-ə. Və buradan da 2x bərabərdir pi k-ya. Daha doğrusu 2 pi k'ya, x da bərabərdir 2 pi k bölü 2'ye, yəni pi k'ya. 15-ci sualda bunun kimidir? 16-cı suala baxaq. 16-cı sualda 4 sinus kvadratı
x kısım cosinus 2x beraberdir. 5 terliğini halledin deyir. Demek uşaqlar, 4 sinüs kvadratı x'in yerine yazıram. 4 vurulsun. 1 çıxılsın. Cosinus 2x bölü 2 çıxaq. Cosinus 2x beraberdir 5'e. 4 ile 2 ixtisar gedər. Onlar 2 çıxılsın. 2 cosinus 2x çıxılsın. Cosinus 2x beraberdir 5'e. Ve burada mənfi 3 cosinus 2x beraberdir. Uşaqlar, 5'den 2'ni çıxanda edəcək 3. Cosinus 2x beraberdir mənfi 1 alınır. Ve 2x beraberdir pi topla 2 pi k'ya. X'i de tapanda pi bölünsün 2 topla pi k olacaqdır. Doğru cevabımız olacaqdır pi bölü 2 topla pi k. 18-ci sualda nə deyilir? Deyir, tənliyi həll edin. Uşaqlar, sinus x-a bir t desəm, baxın uşaqlar, yazıram sinus x bərabərdir t-yə. Onda olacaq 15 bölünsün t topla 1 vurulsun 11 çıxılsın 2-də. Yəni t topla 1-i vururam 11 çıxılsın 2t-yə. Bərabərdir 15-ə. 11t çıxılsın 2t'nin kvadratı topla 11 çıxılsın 2t bərabərdir 15'e. Və buradan da yazıram 11t'dən 2t çıxanda 9t çıxılsın 2t'nin kvadratı 11'dən 15 çıxanda 4 bərabərdir 0'a. Hər tərəfi mənfi 1'ə vursam 2t kvadratı minus 9t topla 4 bərabərdir 0 alınır. Diskriminant bərabərdir 81 çıxılsın. 2'ni 4'e vururam 8, 8'i de 4'e vururam 32, o da yer 49. T1'i tapanda 9'un üzerine 49 kökten 7 olarak çıxır. 7'ni gəlir, bölürəm 2'nin 2'ye hasilinə 4'e, bu eləyəcək 16 bölü 4, 4. T2'ni tapanda isə 9'dan çıxıram 7'ni, bölürəm 4'e, bu da edəcək 2'de 1. Uşaqlar, aydın məsələdir ki, sinus x t olduğuna görə heç vaxt sinus x birdən böyük olan ədəd ədədə bərabər ola bilməz. Buna görə də sinus x bərabərdir 2-də 1 ola bilər. Və buradan da 2-də 1-i 2-də 1-ə görə tənliyi həll etsəm, mənfi 1-in üstü n pi bölünsün 6 topla pi k şəklində yazılacaqdır. 20-ci suala baxağın uşaqlar, deməli, deyir tənliyi həll edin. Mən dərəcənin aşağı salma düsturundan istifadə edərəm. Sinus kvadratı 2x-in yerinə yazıram. 1 çıxılsın. Cosinus 4x bölü 2 topla. Cosinus 4x-in yerinə yazaram. Cosinus kvadratı 4x-in yerinə yazaram. 1 topla. Cosinus 8x bölü 2 bərabərdir 1-ə. Uşaqlar, hər tərəfi 2-yə vursam olacaq 1 çıxılsın cosinus 4x topla 1 topla cosinus 8x bərabərdir 2-yə. Birlərin cəmi 2 ilə islah edəcək olacaq cosinus 8x çıxılsın cosinus 4x bərabərdir 0-a. Fərqdən hasilə keçmə düsturundan istifadə edək. Deməli olacaq 2 sinus, daha doğrusu mənfi 2 sinus, 8x ile 4x'ın fərqinin yarısı 2x'ı, sinus, cəminin yarısı isə 6x'ı verir, bərabərdir 0'a. Hasil 0'a bərabər olduğuna görə vuruqların hər birini ayrı-ayrılıqda 0'a bərabər edirəm. Sinus 6x bərabərdir 0'a və buradan 2x bərabərdir pi k'ya, 6x bərabərdir pi k'ya. X bərabərdir pi k bölünsün 2 və x bərabərdir pi k bölünsün 6 alınır. 20-ci sualda cavab uşaqlar pi k bölünsün 6 olur. Çünki hasil olduğuna görə həmişə kiçik kökü, yəni kiçik olan odur ki, böyük də kiçin içərisindədir. Daxil edirəm. Böyük də içərisində, kiçin içərisində daxil edə bilərəm. Cavab edeyim pi k bölünsün 6. Keçən 22-ci suala, 21-ci sualda. Bu tip sualda 22-ci suala baxaq. 22-ci sualda deyilir ki, tənliyi həll edək. Uşaqlar, yenə cosinus x-a t deyirəm. Onda olacaq kök altında 10 topla t bərabərdir 2-yə çıxılsın t. Hər tərəfi kvadrata yüksəlsəm, olacaq 10 topla t bərabərdir 4 çıxılsın 4t.
Topla 4. Topla T kvadratı. Yer tarafı kvadrata yükseldiğinde 2 çıxaq T'nin kvadratı. Sağ tarafta T 10 üstə T de sol tarafta yazılır. Sadeleştirerek olacak T kvadratı çıxılsın 5T. Çıxılsın 6 bərabərdir 0'a. T1 bərabərdir. Hasili mənfi 6. Cəmi 5 olan ədədlər 6 və mənfi 1'dir. Aydın məsələdir ki, T'ni biz kosinus x'a dediyimizə görə 6'ya bərabər ola bilməz. Ona görə yazıram kosinus x bərabərdir mənfi 1'ə. Və buradan da x bərabərdir pi topla 2 pi k'ya. 22-ci sualda olur. Pi topla 2 pi k d bəndi. Növbəti suala baxaq. 23-cü sual 22-ci sualdandır. 24-cü suala keçək. 24-cü sualda deyir, tənliyi həll edin. Eyni qayda ilə də yenə uşaqlar dərəcəni aşağı salama düsturuna görə yazıram. 2-yi vurulsun. Kəsr xətti 1 topla kosinus x bölə 2 bərabərdir kosinus x topla kosinus 2 x'a. Uşaqlar, ikilər ixtisar geçsə, olacaq 1 topla kosinus x bərabərdir kosinus x çıxılsın kosinus kvadrat kosinus 2 x'a. Və buradan da kosinus x'lar islah geçsə, uşaqlar, qalacaq kosinus 2 x bərabərdir mənfi 1'ə. Hətta burada müsbətdir, mən burada mənfi yazmışam. Kosinus 2x bərabərdir, müsbət 1'ə. 2x da bərabərdir, kosinus 1'i alır 2 pi k'da. Və x'ı da tapanda 2 pi k'nı 2'ye böləcəm, eləyəcək pi k. Doğru cavabımız olacaq pi k. Deməli uşaqlar, 26-cı sualda deyilir ki, bu tənliyin 0, deməli, 185 parçasındakı həllini tapın. 0, 185 dərəcəli. Bu parçada həllini tapın. Mən kosinus x-a t desəm, olacaq 3, t-nin kvadratı topla 7, t topla 4, bərabərdir 0-a. Daha sonra uşaqlar, kvadrat tənliyi kimi həll etsəm bu tənliyi, olacaq diskriminant bərabərdir 49 çıxılsın, 48. Bu da 1-ə bərabərdir. T1 bərabərdir. Mənfi 7 topla 1 bölək 6 edəcək mənfi 1. T2 bərabərdir. Mənfi 7 topla 1 bölək 6 verəcək mənfi 1 tam 3'dən 1'i. Aydın məsələdir ki, biz deməli, T'ni kosinus x-a dediyimizə görə heç vaxt 1'i aşmamalıdır və mənfi 1'dən 1 aralığında olmalıdır. Ona görə yazıram kosinus x bərabərdir mənfi 1'ə. x da bərabərdir. Kosinus mənfi 1'i alır. Pi plus 2 pi k'da. İndi uşaqlar, bu aralıqda başlayalım k'ya qiymətlər verir. K'ya 0 verəndə, k 0 olanda x olur pi. K mənfi 1 olanda x olur mənfi pi. K müsbət 1 olanda x olur 3 pi. Bunlardan yalnız K'nın 0 qiymətində x'ın pi qiyməti verilən aralığa aiddir. Pi qiyməti də 180 deməkdir və doğru cavabımız olacaq Y bəndi. 27-ci sual da bu sualdandır. Keçən 28-ci suala. Deməli uşaqlar, 28-ci sualda deyilir ki, bu tənliyin mənfi pi bölə 2 0 aralığındakı həllinin tapın. Əvvəlcə sinus tangens x topla kotangens x'ın belə bir düsturu var. 1 bölünsün. Yəni bunu yazsam sinus x bölə kosinus x. Bunu da yazsam kosinus x bölə sinus x. Onda alınacaq 1 bölünsün. Sinus x kosinus x bərabərdir mənfi 2-yə. Və buradan da 2-ni mənfi 2-ni və yaxud da 2-ni vursam sinus x kosinus x olacaq 2 sinus x kosinus x bərabərdir mənfi 1-ə. Və buradan da sinus 2x bərabərdir mənfi 1 alınır. 2x bərabərdir sinus mənfi 1-i mənfi pi bölə 2 topla 2 pi k'da verir və x da bərabərdir mənfi pi bölünsün 4 topla pi k'nı verir. İndi uşaqlar, gəlin k'ya qiymət verək. K'ya 0 verəndə x olur mənfi pi bölünsün 4. K'ya 1 verəndə x olur 3 pi bölünsün 4. K'ya mənfi 1 verəndə x olur
Mənfi 5 pi bölünsün 4. Bizə isə bu lazımdır. Ona görə cavabımız olur. K'nın 0 qiymətində x mənfi pi bölək 4 verir. Cavabımız olur A bəndir. 29-cu sualın həllinə baxırıq uşaqlar. 29-cu sualda deyilir ki, tənliklər sistemini həll edin. Deməli, tərəf-tərəfə toplasam, kosinus y-lər islah edəcək, qalacaq 2 sinus x bərabərdir 2-yə. Buradan sinus x bərabərdir 1-ə, x da bərabərdir pi bölü 2 topla 2 pi k-ya. Tərəf-tərəfə çıxsam sinus x-lər islah edəcək, olacaq 2 kosinus y bərabərdir 0-a, kosinus y bərabərdir 0 və y də bərabərdir pi bölü 2 topla pi k alınır. İndi gəlin cavabımızı axtaraq. Deməli, cavab olacaq A bəndi, 29-cu sual. 30-cu sualda eyni qayda ilədir. Keçəyin 31-ci sualı. 31-ci sualda deyilir ki, kosinus deməli, 31-ci sualda deyilir ki, kosinus 4x çıxılsın sinus 4x, kosinus 4x çıxılsın sinus 4x. Bərabərdir kosinus kvadratı x tənliyini həll edin. Kosinus 4x-i sinus 4x-i yerdə bir dəfə fərqi, bir dəfə cavabı yazaraq həll etsəm olacaq kosinus kvadratı x çıxaq sinus kvadratı x. Bir dəfə də kosinus kvadratı x topla sinus kvadratı x bərabərdir kosinus kvadratı x-a. Cəmi 1-ə bərabərdir. Fərqi kosinus 2x-a. Kosinus 2x bərabərdir. Kosinus kvadratı x-ını da yerinə yazaram. 1 topla kosinus 2x bölünsün 2-yə. Və buradan da alınır 2 kosinus 2x. Çıxılsın kosinus 2x. Yəni kosinus 2x bərabərdir 1-ə. Kosinus 2x o vaxt 1-ə bərabərdir ki, 2x bərabərdir pi 2 pi k-ya. Və buradan da x bərabərdir 2 pi k-nı 2-yə böləndə edəcək pi k. Doğru cavabımız olacaq. 31-ci sualda pi k və yaxud da pi n, n daxildir zətə y bəndi. 32-ci sual da bunun kimidir? Baxağın 33-cü suala. Davam edirik. 33-cü sualda deyilir ki, deməli, tangens kvadratı 2x çıxılsın sinus x bərabərdir. Bir bölünsün kosinus kvadratı 2x çıxılsın 1,5. Deməli, uşaqlar, tangens kvadratı 2x-dan 1 bölünsün kosinus kvadratı 2x-ı çıxanda tangens kvadratı 2x çıxılsın 1 bölünsün kosinus kvadratı 2x çıxaq sinus x bərabərdir mənfi 1,5 yazıram. Tangens kvadratı 2x-dan 1 çıxılsın kosinus kvadratı 2x-ı çıxanda bunu yazacağım sinus kvadratı 2x bölək kosinus kvadratı 2x məxrəcdə olacaq kosinus kvadratı 2x surətdə də olacaq 1. Daha doğrusu sinus kvadratı 2x minus 1 çıxılsın sinus x bərabərdir mənfi 1,5-ə. Uşaqlar, surətdəki sinus kvadratı 2x çıxılsın 1 mənfi kosinus kvadratı x-dır və kosinus kvadratı x-də böləndə mənfi 1 edəcək. Mənfi 1 çıxaq sinus x bərabərdir mənfi 1,5-dən. Sinus x bərabərdir 0,5-ə və buradan da x bərabərdir. Deməli, mənfi 1-in üstü n, pi bölünsün, deməli, 6 topla pi k-nı verir. Doğru cavab edəcək 33-cü sualda mənfi pi bölünsün, mənfi 1 vuraq, mənfi 1-in üstü k vuraq, pi bölək 6 topla pi k. Davam edirik 33-cü sualla 34-cü sualı. Eynidir keçən 35-ci sualı. 35-ci sualda deyilir tənliyi həll edin. Uşaqlar, mən sinus 4x-in yerinə yazaram 8 vurulsun sinus kvadratının kvadratı. Və sinus kvadratını da yazaram 1 çıxılsın kosinus 2x bölünsün 2-nin kvadratı kimi. Sinus kvadratının kvadratında kvadratı saxlayıram. Sinus kvadratını bu şəkildə yazıram. Topla 13 kosinus
2 x bərabər 7. Uşaqlar, qoyunuz 2 x-ə t desəm, onda olacaq 8 vurulsun. 4-də 1, 1 çıxılsın, 2t, topla t kvadratı, topla 13t, bərabərdir 7-yə. 8 ilə 4 ixtisar gedəcək, olacaq 2 çıxılsın, 4t, topla 2t-nin kvadratı, topla 13t, bərabərdir 7-dən. 2t-nin kvadratı, deməli, topla 9t, çıxılsın 5, bərabərdir 0-a. Daha sonra, uşaqlar, daha sonra, diskriminant bərabərdir 81, topla 4 5'im 20. Bu da edəcək 4 5'im 20, üzr istəyirəm, 4 5'im 20, 20 de 2'ye vuranda 40, cəmi 121. Olacaq T1 bərabərdir. Mənfi 9 üstə gələk 11 bölünsün 4. Bu edəcək 2'de 1. T2 de bərabərdir. Mənfi 9 çıxaq 11, 20 bölək 4 edəcək mənfi 5. Aydın məsələdir ki, mənfi 5'de biz axı kosinus 2 kısa əvəz etmişik. Kosinus 2 kısın həlli yoxdur, amma 2'de 1'de həlli var. Yazıram, kosinus 2 kıs bərabərdir 2'de 1. 2 kıs bərabərdir müsbət mənfi pi bölək 3 topla 2 pi k və x da bərabərdir müsbət mənfi pi bölək 3 topla pi k-ya. Deməli, doğru cavabımız edəcək müsbət mənfi pi bölünsün 3 topla pi k olacaqdır. Müsbət mənfi pi bölünsün 6, üzr istədim. Pi bölə 3 yox, pi bölə 6. Axı 2-yə bölmüşəm. Bu da edəcək cavabımız. Uşaqlar, baxın, burada yazıram cavab. Müsbət mənfi pi bölə 6 plus pi k olur. 37-ci suala baxırıq. Deməli, deyir ki, modulda sinus x topla modulda kosinus x bərabərdir kök altında 2-yə. Uşaqlar, fərz edək ki, sinus x ilə kosinus x hər ikisi birinci rübdədir. Onda olacaq, bu birinci belə olacaq. Sinus x topla kosinus x bərabərdir kök altında 2-yə. Hər tərəfi kök altında 2-yə böləndə olacaq. Deməli, sinus x topla pi bölünsün 4 bərabərdir 1-ə. Və buradan x topla pi bölünsün 4 bərabərdir. Sinus 1-i pi bölə 2 topla 2 pi k-da alır və x da bərabərdir pi bölək 4 topla 2 pi k-ya. İndi ikinci halda fərz eləyək ki, bunlar ikinci rübün bucaqlarıdır. Onda olacaq sinus x çıxılsın kosinus x bərabərdir kök altında 2-yə. Yenə hər tərəfi kök altında 2-yə bölsəm olacaq sinus x çıxılsın pi bölünsün 4 x çıxılsın pi bölünsün 4 bərabərdir 1-ə və x çıxılsın pi bölünsün 4 bərabərdir pi bölək 2 topla 2 pi k-dan x da bərabərdir 3 pi bölək 4 topla 2 pi k-ya. İndi fərz eləyək ki, bunlar 3-cü rübün bucağıdır. 3-cü rübün bucağıdırsa, 3-cü halda olacaq, deməli, kosinus x çıxaq sinus x bərabərdir kök altında 2-yə. Onda buradan sinus pi bölək 4 çıxılsın x bərabərdir 1 olacaq və pi bölünsün 4 çıxılsın x bərabərdir pi bölək 2 topla 2 pi k-dan x-ı tapsam edəcək mənfi pi bölək 4 topla 2 pi k. Əslində çıxaq 2 pi k-dır. Uşaqlar da 2 pi k-da çıxaq 2 pi k yazım. Buradan mənfi k-ya n desəm topla 2 pi k, topla 2 pi n olacaqdır. Daha sonra İndi keçən dördüncü hala. Dördüncü halda uşaqlar bunların hər ikisi mənfidir. Bunlar hər ikisi mənfidirsə onda mənfi kök altında 2 olacaq. Olacaq sinus x topla kosinus x bərabərdir mənfi kök altında 2-yə. Və yazacağım sinus hər tərəfin kök altında 2-yə bölsəm sinus x pi bölək 4 bərabərdir mənfi 1-dən x topla
Pi bölünsün 4 beraberdir. Mənfi 1'i sinus verir. Pi bölünsün. Mənfi pi bölü 2 topla 2 pi kada. Ve buradan da x'ı tapanda mənfi 3 pi bölü 4 topla 2 pi k alıram. Uşaqlar, bütün köklərin hamısının deməli, hamısına ortaq olan ədədi seçirəm. Bunların da hamısına, yəni 4-ünə də ortaq kök, elə bir kök seçməliyəm ki, hamısını ödəsin və bu da pi bölünsün 4 topla pi k bölünsün 2-dir. Çünki k-ya cüt qiymətlər verəndə pi bölünsün 4 topla bu hissəni verir. K-ya tək qiymətlər verəndə isə 3 pi bölək 4-ləri verəcəkdir. Ona görə deməli cavabımız pi bölək 4 plus pi k bölünsün 2 olacaqdır. 38-ci suala baxaq. Deməli 38-ci sualda deyilir ki, tənliyi həll edin. Hamısını sinus x-ə gətirə bilərəm. Buna yazaram sinus x çıxılsın. Bu hissi yazaram 2 sinus x kosinus x çıxılsın. Sinusun kubu x bərabərdir 0-a. Hamısından sinus x-i mötərizə xaricinə çıxarsam 1 çıxılsın. 2 kosinus x çıxılsın. Sinus kvadratı x bərabərdir 0-a. Sinus x bərabərdir 0-a yazıram. X da bərabərdir pi k-ya. 1 çıxılsın 2 kosinus x. Uşaqlar sinus kvadrat x-in yerinə yazıram. Mənfi sinus kvadrat x-in yerinə yazıram. 1 çıxılsın kosinus kvadrat x mənfi ilə də olacaq. Mənfi 1 topla kosinus kvadrat x bərabərdir 0-a. Daha çox sadələşdirmə apararaq kosinus kvadrat x çıxılsın 2 kosinus x bərabərdir 1-lər islah getdi 0-a. Buradan kosinus x mötərizə xaricinə çıxır. Kosinus x çıxaq 2 bərabərdir 0-a. Kosinus x bərabərdir 0-dan x bərabərdir pi bölü 2 topla pi k-nı alıram. Lakin kosinus x bərabərdir 2-nin cavabı yoxdur. Cavabımız oldu pi k və pi bölü 2 topla pi k. İndi uşaqlar bayaqçı kimi elə həllər seçməliyəm ki, bunların hər ikisinə aid olsun. Yəni həm pi k-nın, həm də pi bölünsün 2 topla pi k üçün uyğun bir kök pi k bölünsün 2-yə bərabərdir. Geçəyin 40-cı suala, 39-cu sualda bu tiplidir. 40-cı suala baxaq. Deməli, yazaq buradan 40. Kök altında sistemdə sinus x, daha sonra sinus y bərabərdir 2 təbirə və kosinus x, kosinus y bərabərdir 2 təbirə. Uşaqlar, biz bunu tərəf-tərəfə toplayaq. Tərəf-tərəfə toplayanda olacaq kosinus x, kosinus y topla sinus x, sinus y bərabərdir 1-ə. Daha sonra bu nəyin düsturudur? Sinus, daha doğrusu kosinus x çıxılsın. Y-in düsturudur. Amma bizdən x toplu y istədiyinə görə bizə uşaqlar şərtdə deyir ki, x toplu y-i tap. Ona görə tərəf-tərəfə çıxaq. Tərəf-tərəfə çıxanda kosinus x toplu y-in düsturu alınır. Bu da bərabərdir 0-a. Kosinus x toplu y 0-a bərabərdirsə, x toplu y bərabərdir pi bölü 2 topla pi k-ya. Çünki kosinus 0-ı pi bölü 2 topla pi k-da alır. Deyir ki, x toplu y cəminin ən böyük mənfi qiymətini tapın. Ən böyük mənfi qiyməti k-ya mənfi 1 verəndə olur. Bu deyəcək pi bölü 2 çıxaq pi. Bu da bərabərdir mənfi pi bölünsün 2-yə. Doğru cavab etməlidir. 40-cı sualda y bəndi. Deməli, keçən uşaqlar 41-ci sualda bu qayda ilə də 42-ci suala. Deməli, 42-ci sualda deyilir ki, modulda sinus x topla kosinus x bərabərdir. Kök altında 2 tənliyini həll edin. Hər tərəfi kvadrata yüksəldək. Bu olacaq 1 topla sinus 2x bərabərdir 2-yə.
Sinus 2x bərabərdir 1-dən. 2x bərabərdir pi bölü 2 topla 2 pi k alaram. X da bərabərdir pi bölü 4 topla pi k'ya. Deməli, cavabımız olacaq A bəndi 42-ci sualda. 43-cü sual. 43-cü suala baxaq. Deməli, 43-cü sualda deyilir ki, 1 topla 2 sinus x bərabərdir kosinus 2x. Tənliyini həll edək. Tənliyini həll edək. Deməli uşaqlar, 1 topla 2 sinus x-da yazıram. 1 topla 2, bir dəfə sinus x-da fərz edirəm ki, müsbət rəqəmdir. Yəni sinus x böyükdür 0 yazanda. 1 topla birinci halda 2 sinus x bərabərdir. Kosinus 2x-ın da sinus 2x-la sinus x-la asılışı var. 1 minus 2 sinus kvadratı x şəklində. Deməli, hər tərəfi birləri islah aparsam, hər tərəfdən 2 sinus x-i mötərizə xaricinə çıxarsam, edəcək sinus x topla 1 bərabərdir 0 və buradan sinus x bərabərdir 0-dan x bərabərdir pi k-nı alıram və sinus x bərabərdir mənfi 1-dən x bərabərdir mənfi pi bölünsün 2 topla 2 pi k-nı alıram. İndi uşaqlar, fərz edək ikinci halda sinus x kiçikdir 0-dan. Onda həmin ki qaydanın olacaq, lakin burada 1 çıxılsın 2 sinus x bərabərdir 1 çıxaq. 2 sinus kvadratı x olacaq. Hər tərəfdə yenə birlər islah edəcək. Yenə sinus x mötərizə xaricinə çıxacaq və bir çıxılsın sinus x bərabərdir 0-dan. Sinus x bərabərdir 0, x bərabərdir pi k-ya və sinus x bərabərdir 1-dən x bərabərdir pi bölü 2 toplu 2 pi k-nı alacaq. Və doğru cavabımız edəcək. Uşaqlar, indi aldığımız 3 kökdən 3 dənə kök aldıq burada. Bunu və bunu. Aparıb yerində yoxlasaq. Yalnız x bərabərdir pi k-nın ödədiyini görərik. Doğru cavab. Yəni tənliyi həll etmək kifayət deyil. Tənliyi yerində yoxlamaq lazımdır. Cavabımız edəcək C bəndi. 44-cü sualda eyni qayda ilədir. Keçəyin 45-ci suala. Deməli, 45-ci sualda deyilir ki, 45-ci sualda deyilir ki, bu tənliyi həll edin. Deməli, uşaqlar, mən bu hissəyə, deməli, 2 sinus 2 üstünə yazıram. Sinus kvadratı x, kosinus kvadratı x əlavə etsəm və çıxsam alınacaq 1 çıxılsın 2 sinus kvadratı x burada moduldadır. Kosinus kvadratı x bərabərdir sinus x kosinus x-a modulda. Və buna da mən desəm ki 1 çıxılsın 2-də 1 sinus 2x bərabərdir 2-də 1 sinus 2x moduldayam. Və kvadratı da burada. Və bu hissəyə bir t desəm olacaq 1 çıxaq 2-də 1 t bərabərdir modulda 2-də 1 t-dən. Əgər t 0-dan böyük olarsa, onda olacaq 1 çıxılsın 2-də 1 t-nin kvadratı bərabərdir 2-də 1 t-yə. Hər tərəfi 2-yə vursam, olacaq t kvadratı topla t çıxaq 2 bərabərdir 0-dan. T 1 bərabərdir hasili mənfi 2 cəmi mənfi 1 olan ədədlər mənfi 2 və T 2 də bərabərdir 1-dir. T-ni mən nə ilə əvəz etmişdim T-ni? Əlbəttə ki, sinus 2x-la sinus 2x mənfi 2 olmur. Olur sinus 2x bərabərdir 1-ə, 2x bərabərdir pi bölü 2 topla 2 pi k-ya və x-a bərabərdir pi bölü 4 topla pi k-ya.
Bu birinci hal idi. İkinci halda t sıfırdan kiçikdir. Əgər t sıfırdan kiçik olarsa, 1, buna ikinci hal deyək. T sıfırdan kiçik olarsa, olacaq 1 minus 2-də 1 t-nin kvadratı bərabərdir mənfi 2-də 1 t-yə. Və mənfi 2-də 1 t-yə. Və uşaqlar, hər tərəfi 2-yə vuranda olacaq, deməli belə olacaq da t-nin kvadratı çıxılsın t çıxılsın 2 bərabərdir 0. Hər tərəfi mənfi 2-yə vuranda olacaq mənfi 2-yə vurduğuma görə t kvadratı. Burada mənfi 2 mənfi 2-yə vurulanda müsbət t sağ tərəfə, sol tərəfə keçəndə mənfi t çıxar 2 bərabərdir 0. Hasili mənfi hasili müsbət 1 cəmi mənfi 2 olan ədədlər, daha doğrusu tərs edirdim. Hasili mənfi 2 cəmi müsbət 1 olan ədədlər 2 və t2-də bərabərdir mənfi 1-ə. 2 ola bilməz, çünki sinus 2x-ı sinus 2x bərabərdir mənfi 1 yazılır. 2x bərabərdir mənfi pi bölünsün 2 topla 2 pi k-dan x də bərabərdir mənfi pi bölünsün 4 topla pi k alınar. İndi uşaqlar, bunların hər ikisini ödəyən kökü seçməliyəm. Aydın məsələdir ki, pi bölək 4 ilə pi, mənfi pi bölək 4-ün hər ikisi pi bölək 4-ü ödəyir. Lakin biz pi bölək 4 ilə mənfi pi bölək 4-ün arasında pi bölək 2 qədər addım olduğuna görə pi k yox, topla pi k bölünsün 2-yi seçəcəyik. Cavabımız olacaq pi bölək 4 topla pi k bölünsün 2. Deməli, keçən 46-cı sualda uşaqlar deyilir ki, sinus pi sinus x çıxılsın, kosinus pi sinus x 1 olarsa tənliyi həll edək. Deməli, sinus alfa desəm bu hissəyə, sinus alfa çıxılsın, kosinus alfa bərabərdir 1, kvadrata yüksəlsən 1 çıxılsın, sinus 2 alfa bərabərdir 1-ə. Birlər islah gedəcək, sinus 2 alfa bərabərdir 0, 2 alfa bərabərdir sinus 0-ı pi k-da verir. Mən bayaqlar dedim, alfanın yerinə pi sinus x yazdığıma görə yazıram 2 pi sinus x bərabərdir pi k-ya. Pi-lər ixtisar gedəcək, sinus x bərabərdir k bölünsün 2-yə. K bölünsün 2 k tam ədədlərdir. Ayda məsələdir, çünki k zətə daxildir. K-ya mən hansı tam ədədləri versəm, tənliyin həlli olar. Əlbəttə ki, 0-ı, 1-i, 2-ni, mənfi 1-i və mənfi 2-ni. Sinus x-da x bərabərdir 0 olanda, yəni k-nı yerinə 0 qoyanda sinus x bərabərdir 0 olur və buradan da x bərabərdir pi k alınır. 1-i verəndə sinus x bərabərdir 2-də 1 olur və buradan da x alır, deməli, buradan belə yazsaq, buradan da x alır, mənfi 1-in üstü n, pi bölək 6 topla pi k-nı. X-a, k-ya 2 verəndə sinus x bərabərdir 1 olur və buradan da x alır, pi bölək 2 topla 2 pi k-nı. Daha sonra k-ya mənfi 1 verəndə sinus x bərabərdir mənfi 2-də 1 və buradan da alır x bərabərdir mənfi pi bölünsün mənfi 1-in üstü n topla 1, pi bölünsün 6 topla pi k-nı və yenə də sinus x bərabərdir k-ya 2, mənfi 2 verəndə mənfi 1-ə və buradan da x bərabərdir mənfi pi bölünsün 2 topla 2 pi k-nı. İndi köklərimizi ümumiləşdirsək, mənfi pi bölünsün, mənfi 1-in üstü n pi bölək 6 topla pi k və pi bölək 2 topla pi bölək 2 ilə mənfi pi bölək 2 arasında deməli, mənfi pi bölək 2, bir də pi bölək 2, hətta ortada bir pi k-mız da var. Ona görə cavabımız olacaq. O 46-cı sualda D bəndi. Pi bölək 2 topla pi k və mənfi 1-in üstü n, pi bölək 6 topla pi n. Çünki verilən düsturlardan, verilənlərdən dediklərimi yuxarıda yerinə yazanda hamısında cavab 1-ə bərabər olur. Uşaqlar, amma pi k-nı yerinə yazanda ödəmir. Yəni, bu cavablar
Həllər deyil, ola bilər içərisində kənar köklər də var. Lakin mən pi kanı aparıb bu ifadədə yerinə yazsam, məsələn pini yazsam yerinə, burada eləyəcək sinus pi də sıfırdır, sinus sıfır da sıfıra bərabərdir, sinus pi də sıfırdır və kosinus birə bərabərdir, sıfırdır, aralarında çıxma mənfi bir eləyəcək, amma cavabımız birdir. Ona görə deyirəm ki, hamısı ödənmir. 47-ci sualda deyilir ki, bu tənliyin mənfi pi bölünsün 4 ilə pi bölü mənfi pi bölünsün 2 ilə pi bölü 2 parçasına daxil olan həllərinin köklərinin sayını tapaq. Deməli uşaqlar, mən yazıram kosinus 2x-in yerinə yazıram sinus x-i saxlayıram. Kosinus 2x-in yerinə yazıram 1 çıxılsın 2 sinus kvadratı x çıxaq 1 qalır yerində. Birlər islak edəcək, alınacaq sinus x mötərizə xaricinə çıxsa 1 çıxılsın 2 sinus x bərabərdir 0-a. Sinus x bərabərdir 0-a və bir də 1 çıxılsın 2 sinus x bərabərdir 0-a. X bərabərdir sinus 0-ı pi kada alır. Sinus x bərabərdir 2 də 1-ə və buradan da x də bərabərdir mənfi 1-in üstə n pi bölünsün 3. Daha doğrusu pi bölünsün 6 topla pi k'ya. İndi başlayan k'ya qiymətlər verib bu aralığa daxil olub olmamağını yoxlayaq. K'ya 0 versəm, x'imiz olacaq 0. Aralığa daxildir. K'ya 1 versəm pi olacaq və mənfi 1 versəm mənfi pi olacaq, daxil olmayacaq. Bir kökümüz burada. İkinci, buradan k'ya 0 verəndə və yaxud da n'ə 0 verəndə fərqi yoxdur. X bərabərdir. K'ya 0 verəndə olacaq pi bölünsün 6. Daxildir. K'ya 1 verəndə, burada K'ya 0 verdim. İkinci kök. K'ya 1 verəndə pi çıxılsın, deməli pi bölək 6. Bu da bu aralığa daxil olmayacaq. Mənfi 1 verəndə daxil olmayacaq. Deməli 2 dənə kökü var. 2 ədəd kökü var. Uşaqlar, 52-yə qədər eyni suallar. 54-cü suala baxırıq uşaqlar. Deyir 54-cü sualda x 4-cü rübün bucağıdır. X 4-cü rübün bucağıdırsa onda tangens x topla kotangens x 1 bölə tangens x kotangens x deməkdir. Hər ikisi mənfi olduğuna görə a kvadratı çıxılsın 51 kiçikdir 0 olmalıdır. Yəni a kvadratı kiçikdir 51-dən və a da deməli nə ilə nə arasında olmalıdır? Mənfi kök altında 51 ilə müsbət kök altında 51-in arasında olmalıdır. Lakin bizə deyir ödəməyən bizə deyir ki A'nın hansı qiymətində, A'nın hansı ən kiçik müsbət qiyməti bu tənliyin həlli deyil. Əlbəttə ki, kök altında 51-dən böyük. Kök altında 51-dən böyük də ən böyük, ən kiçik müsbət qiyməti kök altında 64-dür və bu da 8-ə bərabərdir. 56-cı suala baxaq, deyir, alfa parametri üçün sinus alfa da 0-dan böyükdür. Deməli, yazıram, 50, neçənci sual, 6-cı sual, 55-ci sualda, 54-cü sual kimidir? 56-cı sualda deyir ki, sinus alfa 0-dan böyükdür, kosinus alfa da 0-dan böyük olarsa, deməli, x sinus alfa topla, y kosinus alfa bərabərdir deyə, daha sonra x kosinus alfa topla y sinus alfa bərabərdir c olarsa bu tənliklər sisteminin sonsuz sayda həlli olarsa d bölü c topla c bölü d ifadəsinin qiymətini tapaq. C bölü d topla d bölünsün c-nin kvadratının qiymətini tapaq. Uşaqlar, tənliyin nə vaxt sonsuz sayda həlli olur? Sinus alfa bölü kosinus alfa bərabərdir kosinus alfa bölü sinus alfaya, bu da bərabərdir d bölü c-yə. Deməli, mən sinus alfa bölü kosinus alfanı d bölü c-nin yerinə yazaram. C bölü d-ni də yerinə yazaram. Kosinus alfa bölü sinus alfa olacaq. Kosinus alfa bölü sinus alfa topla sinus alfa bölü kosinus alfanın kvadratı bərabərdir. Birincinin kvadratı topla, ikincinin kvadratı topla hasilə kimisli, yaxud da elə bunların cəmi. Bunları cəm uşaqlar verəcək bizə
Deməli, surətdə 1 alınacaq. Məxrəcdə də sinus alfa, kosinus alfa kvadratı. Daha sonra 1 bölünsün sinus alfa, kosinus alfa alınır. Və uşaqlar, buradan da, bax, buradan da alınır. Bunu saxlayıram belə. Sinus kvadratı alfa bərabərdir kosinus kvadratı alfaya. Sinus kvadratı alfa ilə kosinus kvadratı alfa nə vaxt bir-birinə bərabər olur? Biz bilirik ki, sinus kvadratı alfa topla kosinus kvadratı alfa 1-ə bərabərdir. Nə vaxt bir-birinə bərabər olur? Hər ikisi 45 dərəcədə. Yəni, bunların bucağı, alfaları neçə dərəcədir? 45 dərəcə. Yazıram burada 45 dərəcənin yerinə. Onda olur 1 bölünsün. Sinus alfa 45 dərəcədə kök altında 2-ni alır. Kök altında 2 bölə 2. Kosinus alfa da həmçinin. Bunların da hasil edəcək. 2 bölünsün 4-də 2 və bunun kvadratı. 4-də 2-nin də kvadratı edəcək. 2-də 4. 2-də 4-ün kvadratı da edəcək. 4. Doğru cavabımız olacaq 56-cı sualda 4. Bugünlük bu qədər uşaqlar. Diqqətinizə görə çox sağ olun.